biz dualarımızı bölə bilərik. İki yerə Allahım ver, al. Bəzi məqamlar var ki, o acı da şeirdə də misal çəkdi ki, o ürəfanın məqamıdır. Hər halda mən gəldim, çatdım yenə də öz mövzumuza. Kəli bir yaxdan da öz mövzumuzdur. Yəni, heç ki, belə baxsa, izləyicə, biz heç kənara çıxmamışız hər nə qədər də bəladan söhbət edirik. Həqiqətən çox, mən şəxsən deyirəm, çox şirin aldı bu verilişimiz. Allah razı olsun səyyardan. Baxın, deyir, ikinci məsələ budur ki, biz Allahdan istəyirik. Allahdan istəyirik. Allahımız, əgər xeyirli bir şey olsa, razı olsa o istəyimizdən, hədis bunu dedim də sizə, gec-tez verəcək. Gec-tez verəcək, bu bizim Allahımızdır. Amma birdən, həmən istək ziyanımıza olsa, onda niyəcək. Hədis bax budur. Deyib, baxır, gör, əlvi qaldırmısan göyə. Deyib, yaxşıdır, bu səhv istəyir, mən neyinim bu? Bu düz eləmiyim, mən bilirəm. Amma bunun əli qalxıb da göyə, mən dərgahıma qalxan əli boş qaytarır, bu mənim Allahlığıma yaraşmır. Nəsə bir iş görməliyəm, neynəməliyəm? Hədis ya, deyir ki, yəstəhi, bir sözə baxın, Allah yəstəhi həya sözündən. Allah həya edir, Allah həya edir. Ən yərfəəl əbd yədək, bəşər əlini göyə qaldırsın, fəyərəttuhuma sıfran. Sıfır qaytarsın Allah geriyə. Sıfır deyir, o yüzden hədisə. Fəyərutduhuma sıfran. Onu sıfır, elə belə qaldırdı, elə belə də əlini qoydu, heç də verməsin. Bu Allaha yaraşmaz. Allah özü həya edir. Yox, bunu nəsə eləməliyik biz? Mələikə nəsə olmalıdır burada? Hə, neynəməliyik? Davam edir. İmma ən yuəccələ ləhu dəvə. İndi əgər xeyirlidirsə də duasını hacətəm edəcək. Birdən xeyirli olmasa, ən yəttə xeyrəha. Deyir, qaldı inşallah qiyamətdə, gəlin məndən götürərsən. Allah deyir, mən saxladım o qiyamətdə. Məndən istəyərsən bunu qiyamətdə sən yəni. Sən təsəvvür qiyamət günü gəlmirsən, Allah, mən bir dənə dua eləmişdim, ha, vermədim də. Hə, buyur, bunun əvəzi bu. Gəl Peyğəmbərlə oturdur. Keçməsən, siddiqlərlə söhbət elə, filan kəsdə görsən, oturub orada. Keç İbrahim İlhanı, bir ondan danış. Allah, kaş, dedim də kəsən, kaş mənim heç dualarımı qəbul eləmiyordu, mən burada verəydim də mənə. Hədisi də onda demişəm keçən söhbətlərimizdə. Axırın sözü nədir? Deyir, yərfəu ənhu, yaxud, yərfəu ənhu misləhə minəssu. Əlmə qaldırdım axı, hacət istədim axı, Allah vaxtı gördü, ziyanmadır. Deyir, onun qədəri, bir 10 dənə sən istəmirsən tutaq ki, hacət, ziyan var, 10 dənə bəlanı səndən uzaqlaşdıracaq. Sən da onu boş qaytıra bilmərəmsən. Mən da necə eləyik? Sən istədiyin, xeyri vədür, başqa şey neyini, mən sənə yaxşılığım bu olar ki, 10 dənə bir pis bəla ki gəlib sənə qapı döyməli idi, olan hamısının qabağına bir dənə sət qoydum, narahat olma, bəlalar sənə tapmayacaq. Də nə gözəl, bu bizim Allahımız. Bax, dedim, duanın bir başqa təsiri də budur ki, biz dua eləyəndə ya duamızla hacət alırıq, ya hacəti almayanda bəla bizdən uzaqlaşır. Da bundan gözəl nə var ki? Sən dua ilə də bəşər. Niyə belə bu qədər küskün olmasan, niyə bu qədər məyus olmasan, niyə bu qədər Allahla belə narahat danışırsan, mən Allah niyə vermir? Olmadı ki. Yəni, hacı, belə başa düşdüm ki, məsələn, bu el arasındakı vara deyir, mən bax o maşına minsəydim, mənim başıma iş gələcəkdi, Allah məni saxladı, filan oldu, belə oldu. Bunlar əsasız deyil. Yəni, hər şeyin əsası var da, bu illəti var, hikməti var. Və burada, belə deyək, bəzən insanda həyat dəyişmir, necə deyərlər, eyni tempdə davam edir, məsələn. Bəli, bəli. Bəzi insanlar, məsələn, illərlə namaz qılırlar, ibadət edirlər, dua edirlər, amma bir dəyişiklik görmürlər və bunlar düşünməsin, yəni bu hədislərə əsasən düşünməməlidirlər ki, Allah mənə heç nə eləmir, inkişaf etmirəm. İnkişaf təbii ki, indi var dövlətlə də deyil də, bu öz yerində, bu ayrı bir mövzudur. Əgər kimisə hacəti qəbul olmursa və elə görünürsə ki, bir dəyişiklik yoxdur, demək, naümid olmamalıdır. Bəlkə də bunun başına nə hadisələr gələcəkdir, nə işlər gələcəkdir. Məsələn, mən bir dənə misal çəkim, icazə versəcək. Məsələn, bir insandır, iki dənə oğlu var, məsələn, belə deyək. Yaşırlar, şad-xürrəm, dolanırlar özləri üçün.
Və uzun ömür, uzun bir müddətdə ibadət edirlər, namaz qılırlar. Bir anlıq bu düşünə bilər ki, Allah mənim dualarımı qəbul eləmir, məndə nəsə inkişaf yoxdur. Amma bir dənə müqayisə aparmaq olar, məsələn, belə deyək də, bir adamdır, bir kişi ilə arvadın bir cəmi oğlu var və yaxud üç oğlu var, doludur da belə nümunələr. Şəxsən mən rayonda bunu müşahidə eləmişəm, bizim qapı qonşu idi, 3 dənə oğlu var idi, 3-ü də narkomaniya ucubatından, yəni ikisi həbsdə olarkən dünyasını dəyişdilər, cənazələri gəldi, biri də xəstə də hal-hazırda, yəni belə bir acınacaqlı durumdadılar. Yəni bu insanların günü güzəranı yoxdur da, ər-arvad, yəni cavan ikən qocalıblar, 3 dənə uşaq, oğul uşağı, halbuki onlar bir vaxtlar fəxr edirlər onların varlığı ilə. Mən belə bunu dedim ki, bir ibrət olsun bəlkə də. Yəni, bir insan düşünür, ola bilərdi ki, bunun uşaqlarının başına hansısa bir hadisə gələrdi. Və yaxud da bu, hər bir şey ola bilərdi də, bunların etdiyi dua sayəsində bunlar sakit, əminəmanlıqda yaşayırlarsa. Yəni, bir dənə söz demişsə, hamımız olub. Az olub ki, bəlanın kəndarından keçmişik. O qədər ki, bir dəqiqə boyan-boyan olsa bu bəla bizi tutmuşdur. Ani olub, bir anadır. Biz deyirik ki, biz uzaqlaşdıq bundan, mən deyərdim, biz yox, dua biz ondan uzaqlaşdıq. Mütləq. Qəbul olmayan hacətlərimiz. Bizim özümüzün xəbəri yox. Yəni, bu cürünə baxsaq, təhlil etsək, bu aspektdən təhlil edəndə insan nə qədər rahat olar. Nə qədər sevinc bir yer canına ki, nə gözəl Allahın var mənə. Biz Allahı tanıya bilmədik. Duada da var ya, biz səni layiqincə tanıya bilmədik. Bağışda bizi yaratdırır. Həqiqətən, həqiqətən. Bəlanın dua ilə üçüncü rabitəsi. O nədir? Biz görək bir bəla bizə tərəf gəlir. Və biz əlimizi qaldırıq, dua edirik. Allah o bəlanı uzaqlaşdırır. Halbuki o bəla təqdir olmuşdur. Oxunan bu sözünü. Təqdir olmuşdur. Bir dənə imzası qalmışdır. Yəni, sanki mələkut aləmində söhbəti yerdir ki, bu bəlanı haqq eləyib ha. Mənə elə bir bilət naşıb, bu bəlanı haqq eləyib. Olmadı ki, bir dəfə eləyərlər, iki dəfə eləyərlər, bu, nəsə bunu ayırtmaq lazımdır. Neymətlə də ayılmır bu. Bunu nəsə bir başqa bir nəsə ayırtmaq. Bir dənə dua eləyir bəşər, o təqdir dəyişir. Hədisin deyibsə. Hədis budur. İmam Musa ibn Cəfərdən. Buyurur ki, əleykum bit dua, dua eləyin, yaruddul bəla, bəlanı uzaqlaşdırar. Və qəd quddirə, o bəla ki təqdir olub. Və quziyə ləm yəbqa illa imzauhu. Bir dənə imzası qalmışdı, amma təqdir olunub. Bu dua elədi, daha eybi yoxdur. Duasının hörmətinə buna deyiliyim. Duaya nə qədər təşəkkür eləsə yazdı hacı. Həqiqətən, biz duaya nə qədər təşəkkür eləsə yazdı. Duanın əzabı bir insan cildində, ona nə qədər təşəkkür eləsə yazdı. O bizi qoruyub nə qədər. O bizi nə qədər qoruyub, bizim xəbərimiz yoxdur. Ona görə deyir, فَإِذَا دَعَ اللَّهَ عَزَّ وَجَلَّ Və su ilə Allahdan nəsə istədi, Allahdan nəsə istənildi, surifəl bəla, bəla ondan uzaqlaşır. Bu nə oldu? Söhbəti gedir sanki bəlanın, amma imzası ələ verilmir. Dördüncüsünü deyirəm, bəla, bir səhv eləmişəm, bəla təqdir oldu, artıq nöqtəsi də qoyulub, 100-ə 100. Dua eləyirsən, o da dəyişir. Ayəsində deyirəm sizə, hədisində deyirəm sizə, hədis Peyğəmbərdəndir. Görün, nə deyir Peyğəmbərimiz? Buyurur, əd-dua yaruddul qəza. Dua 100%-lıq bəlanın üstündən xət çəkir. Və qəd ubrimə ibramən. Elə bir bəla ki, özü Peyğəmbər əlinə göstərdi. Zəmmə əsabiyahu. Barmaqlandı, belə sıxdı. Dedi, bax, belə bir bəla. Artıq nöqtəsiz qoyulub, möhkəmlənib. Onu da silər Allah. Ayəsi nədir? Yəmhullah ma yaşa və yusbit. Yazdığını Allah pozar bəzi vaxtlar, bəzi vaxtlar da yazar. Allah üçün çətin deyil ki, bir şey yazılsa pozsun. Necə ki, evdə görsən, oğul elə bilənə səhv hərəkət edir, doğrudan bağışlanası deyil. Atı da qutarır onu, anaya da deyir, yox, məsələn, həyat yoldaşı üzrəsən, tam mənki ondan qutardı, ölənə qədər üzrəsən. Amma görsən, ortada bir dənə hərəkətləri, ata yazdığını pozur, zəhinə yazdığını pozur, deyər buna. Bu qaytardı, nə elədi? Bu dönüş elədi.
buna dəyər ki, bağışlayasan. Halbuki da vurmuşdu ya yumruğun stola ki, utardım. Peyğəmbər də deyir, nə dedi? Zəmmə əsabı ya, barmağım belə sıxdı, bir bəla ki, bu cür nə möhkəm yazılıb ha. Da qutarıb o yanı, onu da silir dua. Allah deyim, deyim, dua elədi. Duadan keçə bilmirəm. Bu da dörd. Beşinci təhsil nə deyim? Axı, beşdən demişdim əvvəl, bugün mən daha yekunlaşdım. Beşinci də budur ki, mən bugün necə nə deyirdim? Dua bəlanı qoymur gəlsin. İndi yaxşı, gəli baxı. Tutmuşam bəla. Xəstələnmişəm, müflis olmuşam. Mənəvi uçuruma düşmüşəm. Dua burada da sənin əlindən tutur, deyil, narahat olma. Bəlanı ömrün qısaldarıq. Bəlanı səndən uzaqlaşdırır. Da sən bəndəsən. Dua eləyirsən axı.